გამარჯობა მეგობრებო. დღეს გვაქვს ცოტა განსხვავებული შეხვედრა ერთმანეთთან. თქვენ მე Instagram-ზე მომწერეთ კითხვები და ამ ვიდეოში მე ამ კითხვებზე გიპასუხებთ. Yani bugünkü görüşümüz biraz farklı olacak. Çünkü ben sizin mene Instagram'da ünvanladığınız sualları cevaplayacağım. Suallar da tabii ki bir istikametteydi. Ben sizden sizin için maraqlı olan, öyrənmək istədiyiniz cümlələri, sözləri, ifadələri vesaire yazmağınızı xahiş etmişdim. Və bu videoda məhz bu suallarınızı cavablandıracağım. Yəni, öyrənmək istədiyiniz sözləri, ifadələri, cümlələri vesaire sizlərə çatdıracağım. Vaxt itirmədən başlayaq onda. Mən burada sizin adlarınızı da çəkərək suallarınızı oxuyub bir-bir cavablandıracağım. K1 tab dünyam, ki kitab dünyam deməkdir yəqin ki, yazır ki, səhv nömrəyə zəng etmisiniz. Hərfi mənada və söz və söz tərcümə etsək, bunun mənası gürcücə belə olacaq. Arestor nömrəzə dagirə qaldı. Ancaq, təbii ki, bunu belə istifadə edən yoxdur gürcü dilində. Təbii ki, deyirəm, çünki nə bilim, belə istifadə olunmur. Və insanlar arasında istifadə olunan ifadə sxvagan moxudit. Yəni, başqa yerə düşdünüz. Yere deyərkən, yəni burada nömrə nəzərə tutulur, yəni başqa nömrəyə düşmüşsünüz. Səhv düşmüşsünüz. H.Abuzer01 yazır ki, ilişmək necədir? İlişmək camodeba. Bunu indiki zamanda şəxslərə görə hallandırarsaq, M vedebi, şen edebi, is edeba. Çvən vedebit, tkvən edebit, isini edebiyan. Gələcək zamanda eyniylə indiki zaman kimi də ancaq önünə feil önünü artırmalıyam. Hansı feil önünü? Feilin başlanğıc formasında istifadə etdiyim feil önünü. Əgər feilin başlanğıc forması camodeba idisə, deməli gələcək zamanda istifadə etmək üçün mən məhz bu camo feil önündən istifadə edəcəm. Camonu artırıb qalanını indiki zamandakı kimi saxlayacağam. Camo vedebi, camo edebi, camo edeba. Çvən camo vedebit, tkvən camo edebit, isini camo edebiya. Keçmişdə isə mə camo vede, şən camo ede, is camo edo. Çvən camo vedet, tkvən camo edet, isini camo edinin. Necə də gəliz feyildi. Ancaq onu da nəzərə almaq lazımdır ki, nəyə ilişirəmsə, o ismin mitemiti halında olmalıdır. Yəni, məsələn, mən hasara ilişdim. Me camovede robes. Robes. Ras robes. Eyni şəxsən Abuzerdən ikinci ifadəmizdə var sözümüz. İtələmək. İtələmək gürcü dilində mitola. Yəni, başlanğıc forması. Nə etmək? İtələmək. Mitola. İndiki zamanda şəxslərə görə belə olacaq. Me vatvebi, şen atvebi, is atveba. Çvən vatvebit, tkvən atvebit, isini atvebiyan. Gələcək zamanda eyniylə indiki zamandakı kimi olur, ancaq önünə feil önü artırılır. Feil önü də feilin başlanğıc formasında olan feil önüdür. Burada bizim feilimizin başlanğıc forması mitola idisə, deməli bizim feil önümüz də midi. Və gələcək formada belə olacaq. Me mivatvebi, şen mivatvebi, is mivatveba. Çvən mivatvebit, tkvən mivatvebit, isini mivatvebiyan. Keçmiş zamanda. Me mivatzeki, şen mivatzeki, is mivatva. Çvən mivatzekit, tkvən mivatzekit, isini mivatvnen. Burada da itələdiyimiz her nedirsə, onu yenə ismin mitemiti halına koymalıyıq. Yəni, sıyla biten halına. Me vatvebi mankanas. Mən maşını itələyirəm. Yəni, var gücümlə maşına toxunuram, təkan verirəm. Buna görədir ki, sırf bu maşına təkan verirəm mənası olduğuna görə bunun içində, mən bu maşına yönlülük hal, yəni mitemiti halından istifadə etməliyəm. Me mankanas vatvebi. Və Abuzerdən üçüncü sözümüz batmaq deyə soruşub. Batmaq çadırda. Təbii ki, bu suda batmaqdan söhbət gedirsə burada.
İndiki zamanda me vidirebi, şen idirebi, is idireba. Çven vidirebit, tkven idirebit, isini idirebiyen. Gelecek zamanda yine de bunun başlangıç formasında önünde ça feilin olduğuna göre gelecek zamanda indiki zamandaki formasının önüne ça feilini artırmalıyım. Me çavidirebi, şen çaydirebi, is çaydireba. Çven çavidirebit, tkven çaydirebit, isini çaydirebiyen. Geçmiş zamanda me çavidire, şen çaydire, is çaydire. Çven çavidiret, tkven çaydiret, isini çaydirnen. Növbəti sözümüz Aşa xanım Qoradalovadan gəlib. Ürəyim sıxılır, başım dönür. Ürəyim sıxılır, suli mexutebam. Burada ruhum sıxılır mənasında daşıyır. Çünki ürəyim sıxılır ifadəsi yoxdur Gürcü dilində. Suli mexuteba deyilməlidir. Me suli mexuteba, şen suli gexuteba, mas suli exuteba. Çven suli gexuteba, tkven suli gexutebat, mat suli exutebat. Gələcək zamanda suli şemexuteba, suli şegexuteba, suli şeyexuteba, suli şegvexuteba, suli şegexutebat, suli şeyxutebat olmalıdır. Keçmiş zamanda isə suli şemexuta, suli şegexuta, suli şeyxuta, suli şegvexuta, suli şegexutat, suli şeyxutat olacaq. Burada onu qeyd etmək istəyirəm ki, burada qətiyyən çaxışıb t-nin yerinə t deməməliyik. Çünki mexuteba o mənimlə qucaqlaşır deməkdir. Məni qucaqlayır deməkdir. Ona görə də suli mexuteba olmalıdır. Adi t. Başım dönür isə tavbru mexveva. Tavbru bir yazılır. Və sonra ayrıca mexveva, tavbru mexveva. Tavbru mexveva, tavbru gexveva, tavbru exveva, tavbru gexveva, tavbru gexvevat, tavbru exvevat. Bundan sonra mənim pasportumun vaxtı bitir necə artırmaq olar? Kenan Əliyev 021 deyə yazır. Çems pasports vada qastis. Rogo şeydileba qaqırdzeleba. Qaxan qırdzlibeba. Ancaq məncə köhnə pasportumuzun vaxtını onsuz da artırmırıq. Köhnə pasportumuzu atırıq və yeni pasport alırıq. Buna görə də rogo şeydileba axali pasportis ağeba. Deyə soruşsaq daha yaxşı olar. Vada, vədə, yəni vaxt oxşuyur. Z196M5 yazır. M5, nəsə, BMW-nin M5-indən bir söhbət gedir. Mən təcili yardımım haqqında bilmək istəyirəm. Yəni, zəng edim, necə deyim, necə danışım. Bəli, ümid edirəm təcili yardıma ehtiyacımız olmaz. Amma ehtiyacımız olarsa, normalda zəng edib deməliyik ki, təcili yardıma ehtiyacım var. Sastrapo samedicino daxmareba qıvcirdeba. Təcili yardıma ehtiyacımız var. Sonra böyük ehtimal soruşacaq ki, hara istəyirsiniz? Sadgindat. Ya da belə soruşa bilər, ünvan nədir? Misamarti raris. Burada təbii ki, yaxşı olardı ki, zəng etməzdən əvvəl Gürcü dilində evimizin ünvanını yaxşı bilək. Məsələn, əgər bu Marneuli rayonu Qaçağan kəndidirsə, burada birbaşa Marneulis rayoni Sopeli Qaçağani deyə bilərik. Ancaq təbii ki, mən bilən küçələr yoxdur kəndlərdə. Böyük ehtimal bunun girişdən neçənci döngədə və s. bunları soruşmağa, bunlara cavab verməyə ehtiyac olacaq. Buna görə də Şemusasdəlidən Tavarikzidən Meure Şesaxvevi, məsələn, demək olar. Girişdən, əsas yoldan ikinci döngə. Hara döngə, sağa yoxsa sola, Şesaxvevi Marcuniv, əlavə etmək olar Marcuniv sözünü, Marcuniv. Ya da Marçxniv, sola. Amma şəhərlər üçün təbii ki, bu asandır. Məsələn, Kalak Tbilisi
mütləq şəkildə şəhər də deməliyik, çünki ümumi nömrəyə zəng edirik. Kalak Tbilisi, Qapanadiz Kuça, nömrəyə yolcuda şüvidik. Burada yəqin ki, bizdən soruşacaq Sartuli, yəni mərtəbə. Mesame Sartuli, üçüncü mərtəbə. Meotxe Sartuli, dördüncü mərtəbə. Otaxı ya da bina, yəni mənzil, otaq, bunun nömrəsi neçədir? Otda Xuti, 25 nömrə. Sadarbazo, yəni Sadarbazo blok, belə deyəsən tərcümə olunur. Sadarbazo Mesame, üçüncü blok. Sonra mütləq şəkildə pasientin, yəni xəstənin kim olduğunu soruşacaq. Pasienti Saxelida Qvari belə soruşacaq sizdən, yəni pasientin adı və soyadı. Burada artıq adını və soyadını deməliyik. Sonra böyük ehtimal yaşını soruşacaq. Ramdenitli Saris, neçə yaşı var? Ya da Asaki, yaşı. Burada deməliyik, məsələn, otomatda tutmadı, 95. Və bundan əlavə təbii ki, sonda nəyi olduğunu soruşacaq, yəni problemi nədir, harası ağrıyır. Məsələn, belə soruşa bilər, Rastjirs pasiyens, pasiyentin nəyi var? Ya da Rastjirs pasiyens, pasiyentin nə narahat edir, yəni narahatçılığı nədir? Burada məsələn, yəni cavablar təbii ki, dəyişə bilər, Mutelitgiva, qarnı ağrıyır. Ağibinebs, qusur. Tavitgiva, başı ağrıyır. Qbilitgiva, dişi ağrıyır. Baş ağrısı, diş ağrısı üçün nə dərəcədə təcili yardım çağırılacağını bilmirəm, ancaq yenə də çağırası olarsaq belə deyə bilərik. Bundan əlavə anonim qalmaq istəyən bir izləyicimizdən belə bir sual var. Olarmı məni başa salın, bu fayl açılmır, necə aça bilərəm? Şəkizliyyat amixsnət. Espayli arixsnəba. Rogor şeyizləba qaxsna. Ya da rogor şəmizliyya qaxsna. Fikir verin, amixsənit qaxsna, axsna və qaxsna, bunlar sadəcə feil önlərinə görə dəyişən, fərqlənən feillərdir. Qaxsna açmaq deməkdir. Axsına isə izah etmək, başa salmaq ki, bu barədə bir sualımız daha var, irəliləyən dəqiqələrdə deyəcəm. Sonra həmin şəxsdən daha bir sual gəlir. Səndən ya da sizdən zəhləm gedir. Xahiş edirəm, mənə yaxınlaşmayın. Səndən zəhləm gedir, məzizğəbi, məşən məzizğəbi. Sənə nifrət edirəm, məşən zulxar. Ancaq sizdən demək istəyiriksə, Metkven məzizğəbit. Ya da mən sizə nifrət edirəm. Metkven mzulxart. Xahiş edirəm, mənə yaxınlaşmayın. Qtxovt ar mumiyaxlovdət. Necə də kibarcasına bir insandan nifrət etdiyimizi söylüyürük. Bəli, qtxov ar mumiyaxlovdət tək bir insan üçün. Qtxovt ar mumiyaxlovdət çox insan üçün. Sonra Kartula deyə bir şəxs yazır ki, kim olduğunu təxmin edirəm, salamlar burdan. Uğurlarınız bol olsun. Əgər bunu mənə arzuluyursa, Kartula olan şəxs, çox sağ ol deyirəm. Ancaq əgər bunun tərcüməsini öyrənmək istəyirsə, uğurlarınız bol olsun. Mravalic armadeba kukonodet, sədə mravalic armadeba kukonodet. Bir neçə şəxs isə kukonodet. Növbəti Miss Qasimova yazır. Ramdeni Malodinanı tərcümə etsəydik, super olardı. İsevi etdiyiniz kimi cümlə-cümlə. Baş üstə, təbii ki, bilirsiniz, mahnıları izah etməyə, tərcümə etməyə davam edəcəm. Və Ramdeni Malodinə mahnısı da mütləq şəkildə sırf siz istəyirsiniz deyə mütləq olacaq. Yaltaq sözünün mənası Umut Soyinov, Umut Soyinov düz oxuyuramsa yazır. Yaltaq bir peri ya da aperisti. Aperisti, yəni aferist Azərbaycan dilində də istifadə olunur, ancaq Azərbaycan dilində istifadə olunan mənası daha çox çox bilmiş mənasını daşır, yəni çox bilmiş, yerin altını üstünü bilən, hər şəraitdən, hər çətinlikdən bir yolla çıxa bilən və s. Özünüz bilirsiniz nə mənası var.
Ancaq gürcü dilində biraz yaltaq mənası da var. Aperisti. Ancaq sırf gürcü dilində bir peri. Roguri bir peri adamyaniya. Necə aferist bir insandı, yaltaq bir insandı. Elçin 0013 yazır. Bu həyatda tək müsbət ifadə sənsən. Bu həyatda, yəqin ki, bir yazmaq istəyib həyatda. Çünki həyatda, yox, həyatda. Ay, mənim qramatika takıntım. Bu həyatda tək müsbət ifadə sənsən. Amtxore başı, irtadirti, tadibiti, praza, şenxar. İfadə, yəqin ki, söz mənasında ifadə. Onda belə olur. Lamikara ya da Lamikara, bilmirəm necə oxuyum, yazır ki, cümlə. Cümlənin necə olduğunu öyrənmək istəyirsinizsə. Zinədədir bəm. Sonra Samo 180991 yazır. Fərq olmaz, əsas sən təkan ver öyrənməyə, qalanı isə zaman-zaman öz yolunu tapacaq. Yenə yazır, sənə bir poliglot kimi isə uğurlar, bircə tiflisilərin dilini öyrətmə, dedamın canı çaşacaqlar. Bəli, Gürcistanın bəzi bölgələrində, Gürcü dilində həqiqətən özünə məxsus şəkildə danışan insanlar var. Və insanların heç birini qanamıram, insanların həyatına qarışmıram, mənə nə başqalarının həyatından. Təbii ki, ehtiyacları varsa yardımına yardım edərəm, ancaq məndən aynı tarixini soruşan yoxdursa, mən orada yoxam. Və hər kəsin danışıq tərzinə də, yaşam tərzinə də, geyim tərzinə də hər kəsin həyatına hörmət edirəm. Ona görə də kim necə danışır, özünə, mənə və başqalarına ziyan vurmursa, necə yaşayır, yaşasın o insan. Həyat fəlsəfəmdə belə deyək. Ancaq şəxsən mənim özümə gəldikdə, mənim özüm dillər qatmıram. Özüm üçün, yəni öz həyatım üçün dilləri qatmağın tərəfdarı deyiləm. Ona görə də düşünürəm ki, mən özüm qatmayacağıma görə, qarşımdakı də dilləri qataraq dedamın canı üçün deyə öyrənməyəcək. Ona görə də Samir, sənə bu zəmanəti verə bilərəm. Növbəti Juliet DJ yazır. Məsəl üçün necə deyə bilərəm ki, 20-larlik benzin süzün maşına yəni. Bəli, maşına 20-larlik benzin süzün bu olacaq. Otsilaris benzini çəsxit mankanaşi. Təbii ki, bu çox uzun cümlədir. Bunu deməyə ehtiyac yoxdur bu qədər. Çünki təbii ki, maşına süzəcək. Yola süzəsi deyil. Mankanaşi sözünü deməyə ehtiyac yoxdur. Bu cümlədə başqa ehtiyac duymadığımız söz də var. Məsələn, çəsxit. Süzün, təbii ki, süzəcək. Yəni, bunu damcılatmayacaq, nə bilim, atmayacaq. Süzəcək. Yəni, məlumdur nə edəcək. Feil məlumdur artıq. Bunu deməsək də olar. Ona görə də Əziz Juliet ya da Juliet 20 larilik benzin desək də bəsdir. Otsilaris benzini. Burada artıra bilərik tuşa edilibə. Olarsa, yəni xaş edirəm. Yəni 20 larilik benzin olarsa. Otsilaris benzini tuşa edilibə. Sonra gəlir belə bir maraqlı fikir. Hər birinizin fikri mənim üçün çox əhəmiyyətlidir. Nazim Lep deyə bir şəxsdən bu yöntəmlə dil öyrənməyə nə qədər real baxırsınız? Bir gürcü dili tərcüməçisi olaraq absurd baxıram mı demək istəyib yəqin ki. Bu yöntəmlə deyərkən, əziz Nazim, nə nəzərdə tutursunuz? Yəni, belə sizdən hansı söz öyrənməyinizi istəyirsiniz, onu mənə deyirsiniz, mən onu tərcümə edirəm bu yöntəmlə mi? Təbii ki, bu yöntəmlə mənim dil öyrətmək kimi bir niyyətim, fikrim, ideyam yoxdur. Belə dili yox, məhz sizin üçün maraqlı olan sözləri öyrənə bilərsiniz ki, mən düşünürəm ki, çox da yaxşı bir vasitədir bu. Çünki bəzən olur ki, insanlar lüğətdə, orada-burada axtarırlar, amma məhz o istədikləri o sözü tapa bilmirlər. Ona görə də məncə bu yöntəmlə sırf axtardıqları sözləri tapa bilərlər. Ancaq o ki, qaldı başqa yöntəmləri məqəl onlar nəzərə tutursunuzsa, yəni video çəkməklə öyrətmək, YouTube-a yükləməklə öyrətmək. Mənim özüm şəxsən alman dilini hal-hazırda YouTube-dan öyrənirəm, mən də başqa internet vasitəsindən. İngilis dilini vaxtı ilə təbii ki, müəllimlərimin əməyini itirmirəm, ancaq onlardan qramatika qaydalarını öyrəndimsə, YouTube-dan danışmağı dinləməyi öyrənmişəm. Ona görə YouTube-da hər şey olur. Məncə bu yöntəmlə də gürcü dilini öyrənmək olar. Muraz İsayevdən sual gəlir. Zemut Kvemot yoxsa Zevit Kvevit hansı daha düzgündür?
Her ikisi de düzgündü ve onlar birbirlerinin sinonimidir. Mənim sözümü energy deyə bir saytdə təsdiq edir. Çox yaxşı saytdır. O saytda Qanmarta bütün leksikonu hissəsinə adlamalısınız yuxarıdan, yəni izahi lüğət. Orada yazın, yazevit, yazemo sözünü görəcəksiniz ki, bir-birlərinin sinonimidir deyə qeyd ediblər. Aşağı yuxarı deməkdir. Zevit, kövit yuxarı aşağı, zemot, kömot yenə yuxarı aşağı. Heç bir mənası fərqi yoxdur. Ancaq altında, üstündə dəyişə bilər. Üstündə zevit də ola bilər, zemot da ola bilər. Yuxarısında kimi, eyni zamanda zed də ola bilər. Zemodan da ola bilər. Baxır, nə demək istəyirik. Altında isə kveş. Sonra tunarizm yazır. Mən söz deyil də sizdən Gürcücə ən çox işlənən most common feilləri yazmanızı istərdim. Bəli, ən çox işlənən feilləri mən sevmirəm ancaq gəlin bu videomuzda feillər öyrənək deyə bir video, nə bilim, bəlkə də gün gələr çəkərəm, çünki bəzən olmaz dediyim şeylər oldu həyatımda, etmərəm dediyim şeylər etdim. Ancaq çalışıram ki, təbii olsun. Nəsə haqqında olanda bir mövzu, oradaca fail öyrənək. Ayrıca fail videosu, ayrıca isim videosu çəkmək istəmirəm. Ki, videolarıma baxanlar bilərlər ki, sonda mən isimlər, feillər, zərflər, sifətlər deyə ayırıram bir-birindən. Əgər fikir verirsinizsə, bu videom çox belə bədahətən çəkilir. Normalda mən sevirəm çox özən göstərib, vaxt ayırıb, sizlər üçün nəyindən sonra deyəcəyimi, nəyindən sonra edəcəyimi planlamağı. Ancaq bu kimi videolarımız belə olacaq, yəni sıradan bir söhbət kimi. Yenə həmin şəxs yazır, bir də həmin feillərin zamana görə dəyişməsi barədə də videolar gözləyirəm sizdən. Gözləyirsiniz. Nə bilmə, nə dərəcədə gözləntinizi doğrulda biləcəm. Ancaq yoxlaya bilərik bəlkə də, niyə də yox, yəni həyatda yoxlamaq lazımdır çox şey. Bəli, yenə həmin sözlər, most common feilləri zamana görə, birinci bunun zımından görə oxumuşdum, yəni feilə görə dəyişməsini bilməyə ehtiyacım var. Görcücə heç bir vəsaitim də yoxdur. Yaxşı, baxarıq buna da, çünki onsuz da videolarında feilləri öyrənirik. Biz sadəcə cümlənin içində, kontekstin içində öyrənirik, ayrıca öyrənmirik ki, yəni bilək harbi necə istifadə edə bilərik deyə. Növbəti tura 1, ikinci ya da tura 1 LL ya da tura 1 II oxuyamıram. Yazır ki, o kitabda mənə də saxla. Əqdiqni mət şəminəxi. Yəni, bu deməkdir ki, başqalarını verəndən sonra bir dəfə də saxla, mənə ver, mən oxuyum. Bu mənası var. P-E-S-S-K yazır cümlə. Cümlə Cina-da-de-ba. Cina-da-de-ba. Yenə adının anonim qalmasını istəyən bir şəxs yazır, alışdım hər şeyə. Mivəçviyə qvəlapers. Ya da şəbəçviyə qvəlapers. İkisi də sinonimdir. Aralarında cüzi fərq ola bilər haradasa, bəlkə. Ancaq eyni qaydada hər yerdə istifadə edə bilərsiniz. Bundan əlavə, mən siqaret çəkmirəm, sən siqaret çəkirsən. Mən siqaret arvəcəvi, ya da siqaret arvəcəvi, ya da arvəcəvi. Qısalda-qısalda gedə bilərik. Sən siqaret çəkirsən, şən siqaret edəvi. Ya da siqaret edəvi, ya da edəvi. Lamikara yazır, suyu oraya tök. Cqaliməndə də asxı, ya da cqaliməndə qədə asxı, ya da cqaliməndə qədə aksiyyə. Baxır, nə üçün tökür? Əgər suyu ora tökməklə orada yaxşı bir iş görəcəmsə, nə bilim, ora tökməliyəmsə, yaxşı bir şeydirsə, lazımdırsa, onda deyirəm ki, cqaliməndə ça asxı, əgər nə isə içinə tökülürsə, məsələn, ormoşi, quyuya tök, cqaliməndə ça asxı. Aliməndə daha sıxı, suyu ora tök, ora bir yerə tök. Çünki nə bilim, lazımızdır orada bir şeydə. Ali qada sıxı, suyu tök, çünki lazımız deyil. Artıq suya ehtiyacımız yoxdur, nə bilim, kirli sudur. Ali qada aksiyə, bu artıq qabı boşalt, tök boşalt mənası var. Dağıt, suyu dağıt, gəl. Nə bilim, baxı, nə cür suyu tökmək lazımdır. Bunu mənə başdan desəydim, belə olmazdı. Əsrom, çəmtviz, tavidən və qətqva, əsə, ar, iknəboda. Gülüstan Məmmətli yazır, mən Gürcücə saymağı öyrənmək istəyərdim, ancaq ona qədər saymağı bilirəm. Gürcücə saymağı biz bir videomuzda ayrıca öyrənəcəyik, ona görə də bu videoda ona vaxt ayırmaq istəmirəm, çünki vaxtımız çox olacaq, başqa bir video
miqdarında, uzunluğundadır. Ona görə də başqa videomuza saxlayaq. Coşkun M of yazır. İzah etmək feili iki formadadır. Onların ikisini də bütün zamanlarda yazıb yerləşdirə bilərsiniz. İzah etmək ağısına bayaq vurguladığım kimi bir də qanmar deyə. Mevxısını, şənxısını, isxısınız, çönxısını, tütkönxısını, isini xısını yəni. Feil önü nədir? A ilə ağısına. Ona görə gələcəkdə də ilki zamanın önünə A artırıb gələcək edəcəm. M ağısını, şən ağısını, is ağısınız, çön ağısını, tütkön ağısını, isini ağısını yəni. Keçmişdə M axsəni, şən axsəni, man axsına, çön axsəni, tütkön axsəni, mat axsınız. Başqa zamanlarda, bütün zamanlarda deyə yazmışsınız. Bütün zamanlarda yazsam çox uzun olacaq, çünki 11 zaman var. Başqa da, məsələn, izah etmişəmmiş zamanında edərsə əgər, M axsəniyə, şən axsəniyə, masa axsəniyə, çön axsəniyə, tütkön axsəniyə, mat axsəniyə.